Xanımlar, hər kataloq olduğu kimi bu kataloqda da yeni məhsullarımız var. Yeni məhsullarımızdan paltarlar üçün və parçalar üçün hamarlaşdırıcı sprey, yeniyetmə oğlan və qızlar üçün Ideonun dezodorantı, sonra parfümləşdirilmiş maye sabun, aromatik difüzor, sonra həcmli kiprik tuşu, parfümləşdirilmiş duş geli, parfümləşdirilmiş duş geli yağı, parfümləşdirilmiş bədən üçün duzlu skrabı və parfümləşdirilmiş bədən və saçlar üçün mist, yeni dezodorantımız olan parfümləşdirilmiş pink, aromatik difüzorlarımız var və təmizlik üçün universal iki tərəfli salfetlərimiz var. Və keçən kataloqda da gəlmişdi Iseol seriyasından dodaqlar və yanaqlar üçün ənlik. Və bununla da bitmir. Təmizlik vasitələrimiz, üzə, saça, bədənə qulluq vasitələrimiz hər biri yenilənir, hər biri endirimdə olur. Kimlər istəsə buyurub sifariş edib sınaya bilər.